Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Yanvarın 29-una keçen gecə İsrail'in İranda hərbi əməliyyata başladığı barədə məlumat yayılıb. Al Arabiya nəşrinin məlumatına görə İranlılar arasında aşağıdakı hadisələrlə bağlı məlumatlar dolaşır. Sosial mediada yayılan xəbərlərə görə pilotsuz təyyarələr Təbrizdə pilotsuz təyyarələr fabrikini, İsfahanda pilotsuz təyyarələr fabrikini və mallardakı ambarını bombalayıb. Jurnalistlərin fikrincə hərbi əməliyyatın məqsədi İranın hərbi sənayesini məhv etmək olacaq.